Allah Subhanahu taala Kur'an-ı Kerim'de Maide suresinde Allah'ın hükmüyle hüküm veren meselesinden danışanda 3 tane ayet qeyd edir. Allah'ın hükmüyle hüküm vermeyen zalimdir, fasiqdir, sonra gelir kafir. Yaxşı, onda niye gelip məhz bir dənə kafir sözünden yapışırsınız? Halbuki ondan qabaq zalim da var, fasiq de var. Ola bilər insan Allah'ın hükmüyle hüküm versin, versin. Fasiq adlansın, düzgün verməsin. Kim nəsə pul alsın, rüşvət alsın, hörmət eləsin, bunun tərəfini saxlasın, qovmudur, bunun tərəfini saxlasın. Buna göre insan kafir olmur. Zalim ola bilər, fasiq ola bilər, Allah Allah bunu xəbər verir bizə. Və üçüncü məsələyə gəldi, kafir məsələsinə gəldikdə isə, kafir məsələsi daha genişdir və İbn Abbas radiyallahu onun təfsirində deyir ki, burada dindən çıxaran küfürdən gedmir söhbət. Kiçik küfürdən. Kufruduna küfürdür, yəni kiçik küfürdən söhbət gedir burada. Ona görə də o vaxt ki, xavariclər Həzrət Əliyə qarşı çıxdılar və dedilər ki, sən Allahın hökmü ilə hökm vermirsən, bax kimə dedilər? Həzrət Əliyə. Həzrət Əli kim idi? Peyğəmbər sallallahu əleyhi və səlləmin sahabəsi, cənnət müjdələmiz insan. Dedilər ki, sən Allahın hökmü ilə hökm vermirsən. Halbuki Quran onlara nazil olmuşdu. Quranı onlar görmüşlər. Və Həzrət Əli nə dedi? Dedi ki, ayət doğrudur, şuar doğrudur, amma yerində deyilməyən bir kəlmədir. Doğru olmayan, yəni yerində otuzdurmayan. Yəni şuar doğrudur, batil istənilib oyna. Batil istənilib oyna. Batil qəsd olunur. Onun gedib bu günləri təkfirçi xavaricilərə baxırsan, gətirdikləri hə ayədir Qurandan. Amma o ilə qəsdləri nədir? İnsanları təkfir etmək, kafir adlandırmaq. Lakin İbn Teymiyyə rahimehullah deyir ki, yəni Allahın hökmünə hökm verməyə məsələsi hər bir kəsə aiddir. Bəli. Amma onlar kimə aid edilər? Ancaq prezidentə, hakimə. Hə, bu prezident aiddir. O sənə də aiddir. Sənə də aiddir. Hətta deyir İbn Teymiyyə iki dənə uşaq arasında evdə hökm verməsən doğru, sən o ayənin hökmünə girirsən. Yəni görün nə dərəcədə. Ona görə də yəni tələsməyin məsələlərdə.